Zəhra Klinikasından dəvətli həkim-fizioterapevt Gülnar Əhmədli bel və boyun ağrılarından danışacaq. Bu ağrılar zamanı fizioterapiya ilə müalicə necə tətbiq olunur? Həm böyükləri, həm də uşaqları narahat edən skalyozun müalicəsi necə aparılır? Bütün bunlar haqqında sağlam yaşamaqda. İnvaziv kardiyolog Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Bəli, biz başladıq. Bugün programımızın birinci yarım hissəsində daha çox bel ağrılarından danışacağıq. Elə özəlliklə birinci və ikinci yarım hissədə eyni qonağımız olacaq. Amma mövzumuz belədir ki, hal-hazırda onurğanın bel şöbəsindəki hansı problemlər bel ağrılarına, hətta bəzən o ağrılar beldə deyil, ayaqlarda da hiss oluna bilər və s. kimi simptomlar var. Hər birimiz zaman-zaman müəyyən periodik, keçici şikayətlər hiss edirik. Bəzi insanlar qalıcı, bəzi insanlarda isə əlillik dərəcəsinə gəlib çıxa bilir. Bax, bunların açıqlamasını siz ekranlarınızda da görürsünüz. Zəhra Klinikasından dəvətli həkim, fizioterapevt Gülnar xanım Əhmədli verəcək. Xoş gəlmiş Gülnar xanım. Çox sağ olun, Rəzim. Daha öncə də bizim proqramımızın qonağı olmuşdunuz. Salamlayıram sizi, möhkəm can sağlığı arz edirəm və təşəkkür edirəm ki, dəvətimizi qəbul edib iştirak edirsiniz. Biz qarşımızda da bir mulyaj görürük əslində. Mən o mulyajdan çox düzgün istifadə etmək üçün bunu da sizə təqdim edəcəm. Buyurun. Neyi görürük Gülnar xanım? Bel ağrıları deyəndə biz fizioterapevtin nöqteyi nəzərən, gəlin eşidək, nəyi nəzərdə tuturuq? Deməli, Rasim doktor, dünya əhalisinin ən azından 80% ömürlərində bir dəfə də olsa bel ağrısından şikayət ediblər. Və baş ağrısından sonra ağrı səbəbi ilə xəstəxanaya müraciət edənlər arasında bel ağrısı ikinci yerdə durur. Yəni, bu qədər geniş yayılmış bir simptomdur bel ağrısı. Yəni, hər hansı bir xəstəliyin xəbərdar edici bir simptomudur bel ağrısı. Ən çox rast gəlinir mexaniki bel ağrıları, yəni belə deyək, travmadan bağlı olaraq və yaxud da adi əzilmə, burxulma, yıxılmadan dolayı olan bel ağrıları. Amma insanlar ən çox bel ağrılarının səbəbini, yəni yaradan xəstəliklər arasında bel yırtığı və protruziyaları bilirlər. Amma bu belə deyil, ən çox həm degenerativ xəstəliklər əsas yerdədir, həm də mexaniki səbəblər. Əsasən də belə hansı xəstəliklərdən söhbət gedir? Ən çox deməli, birinci yerdə durur degenerativ xəstəliklər, yəni yaşla əlaqədar olaraq hamının bildiyi osteoxondroz problemidir, yəni el arasında duzlaşma deyirlər buna. Fəqərələr arasındakı oynaq mayesinin miqdarının azalması və kirəclənmə probleminin meydana çıxması ilə yaranan bel ağrılarıdır. Sonrakı yerlərdə durur protruziyalar, yırtıqlar, sonra spinal kanalın stenozu, yəni dar kanal sindromu deyirlər buna, radikulitlər, işalgiyalar və digərləri, daha az rast gəlinən problemlər var. Deməli, ilk öncə biz anatomik olaraq belin quruluşuna nəzər salaq ki, 5 bel fəqərəsi vardır. 5 bel fəqərəsinin arasında isə, deməli, fəqərarası disk. Fəqərarası disk özü 2 hissədən ibarətdir, əsas 2 hissədən. Mərkəzində növəsi var. Göstərək onu, elə önümüzdə, yaxından göstər. Deməli, tam mərkəzdə bir növə var. Ətrafında isə fibroz həlqəsi vardır bunun. Fibroz həlqə və arxa tərəfdən isə onurğa kanalı və ondan çıxan bu sarı rəngdə olanlar sinirlərdir. Hansı ki, bizim çanaq və çanaqdan da aşağı ayaqlara, ta topuğa qədər gedib yayılan oturaq siniri dediyimiz sinirlərdir. Bəs nə zaman xəstədə protruziya və yaxud da yırtıq yaranır? Həmin bu fəqərə arası disk özü 80% mayədən ibarətdir, yəni sümük tərkibdə deyil. Bu, həm amortizasiya funksiyasını yerinə yetirir və fəqərənin, daha doğrusu, onurğan bel şöbəsinin hərəkətini tənzimləmiş olurlar. Yana, önə və arxaya hərəkətini. Hər hansı bir səbəbdən, tam olaraq səbəb aydın deyil, amma əsasən degenerativ səbəbdən, yəni yaşla əlaqədar meydana çıxan səbəbdən, bu diskin mərkəzindəki növə yerini dəyişir. Yerini dəyişəndə bəlkə də insanlar öz MRT nəticələrində, yəni magnet rezonans tomografiya nəticələrində qabarma deyə bir
diagnozlar rastlaşıblar. İlk mərhələdə hələ yırtığa qədər ilk başlayır qabarma mərhələsi. Qabarma mərhələsində fəqərarası diskin xarici qişasında heç bir problem baş vermir. Yalnız növə yerini dəyişir. Növə yerini dəyişəndə xəstədə yalnız bel ağrısı meydana çıxır və bir müddətdən sonra bu özü özlüyündə keçə bilər. Əgər keçmirsə və müalicə olunmursa, artıq protruziya mərhələsi başlayır. Protruziya mərhələsində yırtıqdan yenidir. Bir ön mərhələdir bu. Protruziya mərhələsində fəqərarası diskin növəsi yerini dəyişərək bu xarici həlqəyə baskı edir. Basır onu və baskı edərkən xarici qişa qarışıq bu siniri sıxmış olur. Ayağa gedən siniri sıxır. Bu zaman xəstədə bel ağrısı ilə yanaşı, həmçinin çanaq və ayağa yayılmış ağrılar baş verə bilir. Üçüncü mərhələ artıq fəqərarası diskin yırtığı mərhələsidir. Yırtıq burada mülyajın da üzərində görsənilir qırmızı rəngdə. Artıq fəqərarası diskin sağlam xarici qişasını dəlib, daxili möhtəviyyat xaricə çıxmış olur. Və xarici çıxarkən ayağa gedən sinirləri sıxır. Fəqərarası diskin protruziyası, protruziya bəzən davamlı ağrı verməyə bilir. Yəni, bu ağrı gəlib gedə bilər. Amma yırtıq baş veribsə artıq, bu bir növ davamlı ağrı ola bilir və bu, yenə deyirəm, xəstədən xəstəyə dəyişə bilər. Bəzən elə olur ki, pasientlərdə belə səhv təfəkkür var ki, kimdəsə protruziyadır, ağrısı daha şiddətlidir, amma məndə yırtıqdır, mənim ağrım daha, belə deyək, biraz zəif formadadır. Burada protruziya və yırtıqdan asılı deyil. Əsas məsələ sinirin nə dərəcədə baskı altında kompressiya olunmasıdır. Bəzən, belə deyək, həm də bu bir səhv fikir var ki insanlarda, yırtığın ölçüsü önəm daşıyır ağrılarda. Məsələn, yenə deyirəm, iki pasiyent gəlir, birində protruziyadır, birində yırtıqdır və yaxud da iki yırtıqlı xəstədir, birində 2 mm-dir, birində misal üçün 8 mm-dir. Amma xəstədə 2 mm olan yırtığın ağrısı 8 mm-lik ağrıdan daha şiddətlidir. Pasiyent, belə deyək, hətta MRT nəticəsində inanmır ki, ola bilsin ki, burada səhv diaqnoz qoyulub. Heç də bu belə deyil. Əsas məsələ yırtığın yerləşdiyi yerdir. Orada yırtığın ölçüsünün böyük bir önəmi yoxdur. Çünki, məsələn, bizim ölkəmizdə adətən yırtıq ölçüsü MRT-də yazılır. Burada da bizim radioloqları heç də qınamaq lazım deyil. Çünki xəstələr ondan istəyir ki, məndə yırtığın ölçüsü nə qədərdir. Amma, məsələn, Avropa dövlətlərində demək olar ki, yırtıq ölçüsü yazılmır. Hətta yırtığın ölçüsünə görə bel onurğanın fəqərarası disk yırtığının ölçüsünə görə əməliyyat mı olunsun, yoxsa fizioterapevtə müraciət edim deyə düşünülür. Bəli, indi ona toxunacaq ki, burada bunun önəmi var mı yırtığın ölçüsünün? Yəni, qətiyyən yırtıq ölçüsü əməliyyata göstərişin olub-olmamasına dəlalət eləmir. Çünki yenə deyirəm, xəstə var ki, hətta bizdə belə bir praktikamızda olub, 11 mm yırtıq tam olaraq özü gəzə-gəzə gəlir, zəif ağrılardan şikayət edir. Burada səbəb nədir? Səbəb həmin vaxt bu yırtığın sinirdən 1 mm qarın boşluğuna. Kompresiya var ya yoxdur, əsas odur. Bəli, yəni yerləşdiyi yerin önəmi böyükdür. Yəni sinirə nə qədər baskı edir. Bəzən yenə deyirəm, heç yırtıq baş verməyib. Protruziya mərhələsində elə kompresiya baş verə bilər ki, xəstə bizə şiddətdə ağrı ilə müraciət edə bilər. Hətta ayaqda tutulma hissiyatına qədər protruziyalı xəstə bizə müraciət edə bilər. Protruziya ilə yırtığın arasındakı fərqi əslində siz qismən də olsa vurğuladınız, amma hər ikisi şikayət yaradır. Yəni, şikayətdə belə xüsusi fərq yoxdur. Çünki bəzən, yenə deyirəm, protruziyanın əlamətləri yırtıqdan daha qabarıq ola bilir. Əsas, yəni, anatomik quruluşda fərq var ki, bəli, protruziyada fəqərarası diskin xarici qişası, yəni fibroz həlqəsi bir zədələnmir, yəni cırılmır. Amma yırtıqda bu zədələnmə baş verir və yırtıq protruziya hətta yavaş-yavaş bərpa oluna bilir. Yəni, belə deyək, növə öz quruluşunu zaman-zaman bərpa eləyə bilir, amma yırtıqda bu mümkün deyil ki, yırtıq tam olaraq yerinə girsin. O zaman biz deyə bilərikmi ki, protruziya yırtıqdan öncəki vəziyyətdir? Bəli, tam olaraq belədir. Qabarma isə protruziyadan öncəki mərhələdir. Bir də bir mərhələ də var. Yırtıqdan sonraki mərhələdir. Buna deyirlər, MRT nəticələrində var, sekvestr olunmuş yırtıq. Yəni, bu yırtıqdan bir parça qopub azad hissəci kimi
qala bilir. Və bu da əgər qopan hissə nədir, doktor? Qopan hissə azad bir yenə həmin fəqərarası diskin daxili möhtəviyyatıdır ki, yırtıq baş verib oradan çıxıb. Bir var buna deyirik daşma, yəni yırtıq olsun. Bir də var o daşmadan bir hissə qopub azad hissəcik kimi düşə bilir. Kanala düşür. Aha, əgər kanala düşürsə, bu artıq əməliyyata tam göstərişdir. Yox, kanala düşməyib, sadəcə məsələn sinirin altına, hələ ki kanal tərəf, yəni tam arxa tərəf deyil, ön tərəfə düşmüş olarsa, hətta sekvestrə olunmuş yırtığın özü-özünə sorulma qabiliyyəti. Çünki bunun qan dövranı yoxdur, artıq ayrılmışdı oradan. Qan dövranı olmadığına görə, əgər sinir olmayan bir bölgəyə düşərsə sekvestrə olunmuş yırtıq, tam olaraq sorulub gedə bilər. Bel yırtığının əlamətləri. Biz beldən bel onların bel şöbəsinə aid o fəqərlərdəki degenerativ dəyişikliklərdən danışdıq, amma mən proqramın əvvəlində də söylədim ki, elə insanlar var ki, onlarda o yırtıq var, fəqərarası disk yırtığı var, amma ağrılar heç beldə deyil, ayaqlardadır. Bəli. Ola bilər. O zaman gəlin bel yırtığının bir simptomatik olaraq bir dəyərləndirək. Demək, bayaq dediyimiz qabarma mərhələsində, yəni ilk dövrlərdə ən çox olur beldə ağrılar. Bir müddət keçir, yəni müalicə olunmursa, bir müddətdən sonra beldə ağrı olmur. Xəstə bizə müraciət eləyərkən soruşur o ağrıları, yalnız ayaq ağrısından şikayət eləyir. Amma soruşanda ki, sizdə nə vaxtsa bel ağrısı olub, deyir, hə, 5 ay əvvəl, 2 il əvvəl, yəni nə vaxtsa bel ağrısı olub. Bu, həmin bu prosesin başlanğıc mərhələsiydi ki, həmin 2 il əvvəl meydana çıxmışdı. Fəqərarası disklər, 5 fəqərarası disk var. Əsasən, yırtıq hansı bölgədə daha çox olacaq? 4-cü, 5-ci bel fəqərəsi arasında, bir də 5-ci bel fəqərəsi ilə 1-ci oma fəqərəsi arasında. Yəni, MRT-də belə yazılır bu. L4, L5 və L5 S1-in arasında daha çox rast gəlir. Maraqlıdır, niyə orada? Çünki bədən kütləsinin ən çox, yəni ağırlıq nöqtəsi belimizdə ən çox bu bölgədədir. 4-cü, 5-ci bel fəqərəsi arasındadır. Digər bölgələrdə də olur, 1, 2, 2, 3 arasında olur, amma bu çox, belə deyək, az rast gəlinir. Demək, biz hətta xəstənin şikayəti ilə MRT olmadan təqribi biz bel yırtığının yerini bilə bilərik. Əgər 4-cü, 5-ci bel fəqərəsinin arasındadırsa yırtıq, xəstədə ağrı bel ilə yanaşı, arxa tərəfdən çanaq və ayağın arxa tərəfinə vuracaq. Yəni, ayaq deyərkən biz bud və baldır əzələsini nəzərdə tuturuq, arxa tərəfinə vuracaq. Digər, məsələn, L5, S1-in arasındadırsa, yan tərəfə vuracaq. Yəni, budun, baldırın yan tərəfində ağrı çox olacaq və ağrı ilə yanaşı tək bel yırtığında ağrı olmur. Bəzən xəstə bizə deyir, ağrı yoxdur, yalnız qarışqa gəzmə hissiyatı. Qarışqa gəzmə hissiyatı, sonra bəzən ayaqlarda üşümə hissiyatı, sonra keylik hissiyatı. Keylik, bəli, keylik hissiyatı ilə müraciət eləyə bilərlər. Amma ikinci, bəzən də ağrı çox az hallarda ön tərəfə, yəni budun, baldırın ön tərəfinə vurur. Burada isə biz təqribi bel yırtığının yeri bilə bilərik, bəli. Üçüncü, dördüncü bel fəqərəsinin arasındadır. Çünki çıxan sinirlərin hansı bölgəni innervasiya eləməsindən asılı olaraq təqribi biz bilə bilirik yerini. Və göndəririk xəstəni magnet rezonans tomografiya. Bu zaman tam aydın olur ki, hə, həqiqətən də. Amma belə deyək, adətən bir bölgədə rast gəlinmir bu. Müştərək bel yırtıqları ola bilər. Hətta xəstədə 3 bel yırtığı, bəzən 4 və yaxud da 2 protruziya, 1 yırtıq bu formada da bizə müraciət eləyə bilirlər. Burada bir çaşqınlıq var. İnsanlar magnet rezonans tomografiyasına əlbəttə üst tutmalıdırlar burada. Amma rentgenografik bir müayinə də var və bəzi insanlar da heç özlərini çətinə salmırlar. Gedib rentgenografik bir müayinə edirlər. Sanki gerçəkdən bu fəqərarası disk yırtıqları rentgenografik qiymətləndirilə bilərmi və magnet rezonans tomografiyasında nə dərəcədə biz hansı bəzi formaları ağırlaşma dərəcələrinə qədər saydınız görə bilirik? Demək, bəzən bəli, pasiyentlər deyir ki, ümumiyyətlə bel ağrısı olan hər kəsin ilk ağlına gələn müayinə üsulu rentgen müayinədir. Rentgen müayinə ümumiyyətlə bərk cisimlə, yəni sümi toxumasında yalnız sümi toxumasını görür. Biz bayaq dedik ki, fəqərarası disk ümumiyyətlə 80% mayədən ibarətdir. Ona görə bəzən hətta, yenə deyirəm, bizim yaralı yerimizdir. Xəstə gəlir, xəstəyə şifahi də olsa,
rentgenoloq belə bir məlumat verir ki, sizdə yırtıq və yaxud da protruziya var. Bu kökündən yanlışdır. Çünki ümumiyyətlə rentgen şüasının belə bir funksiyası yoxdur ki, yumşaq toxmanı görsün. Hətta siniri görən belə deyirlər ki, hə falan sinir bu qədər sıxılmışdı. Bu rentgen müayinə ilə mümkün deyil. Yəni rentgen müayinə bel ağrılı xəstədə nəyi görəcək? Yalnız osteoxondroz, yəni degenerativ dəyişiklik, spondilolistezis dediyimiz fəqərənin fəqərə üzərində sürüşməsini görə bilər və yaxud da fəqərənin fəqərə üzərində yana sürüşməsini görə bilər. Başqa heç bir və yaxud da sınıq, çıxıq bunu görə bilər. Bir də əyriliklər. Yəni belə deyək, deformasiya olunmuş onurğalar var ki, kifoz, skalyoz bunları görə bilər rentgendə. Başqa biz fəqərə arası diskin protruziyası və yırtığında magnet rezonans tomografiyadan informativ heç bir müayinə üsulu yoxdur. Bu arada, dəyərli tamaşaçılar, bir daha xatırladıram, bugünkü qonağımız Zəhra Klinikasından dəvətli həkim, fizioterapeut Gülnar xanım Əhmədlidir. Sualarınız varsa 404-11-30 telefon nömrəsində zəng edin, suallarını səsləndirin. Müraciət üçün isə ekranda görürsünüz əlaqə nömrəsini, Zəhra Klinikasına müraciət edə bilərsiniz. Telefon zəngimiz var. Alo. Salam, Rasim doktor. Tahir bəy, salam. Bəli, bəli, çox sağ olun. Qasım doktor, mənim sualım həkimədir. Buyurun. Mənim bir il bundan qabaq belimdə ağrılar başladı. Osteoxondrozla başladı. Sonra şimarov düyünlər əmələ gəldi. İndi qılçımı tutub deyir, stenoz kanal darıqıdır. Mən bunu fizioterapiyaya da kömək eləmir. Mən bunu əməliyyat deyəndir. Həkimdən xahiş edirəm, görürüm. Ona müraciət eləsəm, məni yüngülləşdə və yoxsa əməliyyatdır. İki qılçımı da tutub, gəliyə salın məni. 64 yaşı var. Tamaşaçımızın sualınız deməli, var mı? Deməli, tamaşaçımıza belə bir sualımız var ki, əvvəl belə deyək, nə qədər məsafəni ayaqla qət eləyirdiniz, indi nə qədər məsafə gedə bilirsiniz? Yəni, bizə orada... Qabaq bir xeyləq, tutaq ki, bir kilometr yol gedirdim, indi gedirəm, otururam. Kəli, iki kəliyə salıb məni. Deyək ki, istinoz kanal daralıb, də sıxma, əyəqimə yandımə, göynümə verir, qılçımın dalın, əyəqim hamısını yıxıb da arxaya dartır əyəqimi. İndi əməliyyatı mən eləyim, yoxsa sizin yanınızı mal edəcəyəm? Fizioterapiyada hansı prosedurlar qəbul olunub? Fizioterapiyada dalmışam, xeyir eləmir xanım. Nələr olunub orada müalicə sonları çıxır? Valla toqlardır, zaddır, parafenezdir, bel yağlamazdır, görürüm, tay da ağırlaşdırır mən. Mən o haqda biraz az sonra elə sualımı səsləndirəcəm. O haqda hansı fizioterapiyada nə zaman hansı üsullardan istifadə olunur və onun nəticəsi necə olacaq, ondan danışacaq. Tahir bəy. Təşəkkür edirəm sualınıza görə. Allah şəfa versin. Gəlin dinləyək. Əslində, az öncə sizin söylədiyiniz bir məqam vardı. Mən təbii ki, subyektiv fikrimi söyləyirəm. Hər hansı bir protokola əsaslanmıram. Dediniz ki, orada bir qopma varsa, kanala düşərsə və o zaman əməliyyat birbaşa göstərişdir. Bu halda ola bilərmi bu insanda, yoxsa elə insanlar ümumiyyətlə yeriyə bilmirlər? Bu, məsələn, dedi ki, mən çəliklə hərəkət edirəm. Bəli, deməli, ümumiyyətlə, spinal kanal darlığı, bayaq biz bel ağrılardın bir səbəbin. Burada spinal kanal darlığında ümumiyyətlə, fəqər arası diskdə heç bir problem baş vermir. Əgər yanaşı xəstəlikdirsə, o başqa məsələ. Amma spinal kanal artıq onurğa beyninin, baxın, bu kanaldır. Onurğa beyninin, yəni bu disklə heç bir əlaqəsi yoxdur. Beyninin yerləşdiyi kanaldır, beynin yerləşdiyi. Bu kanal, hətta bax, burada bu tam sərbəstdir beyin. Maketdə görsən, tam sərbəst. Əgər bu kanal hər hansı səbəbdən, əsasən də 50 yaşından yuxarı şəxslərdə degenerativ xəstəlikdən, yəni kirəclənmədən dolayı daralırsa, burada simptom önəmlidir bizim üçün ki, nə zaman fizioterapiya kömək edəcək. Ona görə sual verdik ki, siz əvvəl nə qədər məsafə qət edirdiniz indi. Orada hər hansı ayağa yayılmadan söhbət getmir. Ümumiyyətlə, spinal kanalın darlığında onurğa beyin sıxıldığına görə ondan çıxan hər iki sinir sıxılacaq. Yəni, necə, bel yırtığında adətən bir tərəflidir. Amma spinal kanalın stenozunda bu iki tərəflidir, çünki beyin sıxılır. Və burada əsas şikayət, məsələn, bel yırtıqlı xəstə necə gəzirdisə, məsafəsini nə qədər qət eləyirdisə, bir müddət sonra yenə eyni formadadır. Amma spinal kanalda getdikcə gəzə bildiyi məsafə daralır. Yəni, əvvəl deyildiyi kimi 1 kilometr gəzirdisə, indi haradasa 100 metrdən sonra xəstə ancaq dayanmaq istəyir. Bəs nə etməlidir? Demək olar ki, burada çıxış yolu əməliyyatdır. Yəni, əgər fizioterapiya kömək etməyibsə, adətən də dediyi kimi məsafə o qədər. Məsələn, 1 kilometr yeridiyi vaxt ki, var idi, yəni tam daralma yox idi,
O vaxtda əgər fizioterapiya metodları istifadə olunsaydı vaxt aşırı, yəni həkimin qoyduğu vaxtdan, onda biz daralmanın hardasa qabağını almış olacaqdıq. Və ayaqlarda hərəkəti bərpa edici. Artıq elə bir mərhələdir ki, burada yalnız əməliyyat. Bəli, siz neurocərraha müraciət etməlisiniz, Tahir bəy və bu kimi bənzər şikayət olan digər tamaşaçılarımıza da aiddir. Sizin müayinələrinizin nəticəsi öncə baxılacaq, sonra yerində mövcud vəziyyət qiymətləndiriləcək, şikayətləriniz nəzərə alınacaq, xəstəliyin ağırlıq dərəcəsi nəzərə alınacaq və əməliyyat planlaması yəqin ki, aparılacaq. Bunu əlbəttə neurocərrah söyləyəcək. Ona görə sizə tövsiyəmiz cərraha müraciət etməkdir. Yəni, əməliyyat vasitəsilə aradan qalxacaqdır deyə düşünürəm. Bir sual verəcəm, sonra qısa fasiləmiz olacaq bizim. Sualımız çox önəmlidir. Çünki insanlarımız bizim əməliyyat kəliməsindən maksimum qaçırlar. Əsas fizioterapiya onsuz da üstünlük verirlər. Bax, bizim danışdığımız problemlə bağlı fizioterapevtik prosedurlar nələrdən ibarətdir və hansı nəticələri biz görürük. Qısa aradan sonra cavabı işləyəcək. Zəhra klinikasından dəvətli həkim-fizioterapevt Gülnar Əhmədli bel və boyun ağrılarından danışacaq. Bu ağrılar zamanı fizioterapiya ilə müalicə necə tətbiq olunur? Həm böyükləri, həm də uşaqları narahat edən skalyozun müalicəsi necə aparılır? Bütün bunlar haqqında sağlam yaşamaqda. İnvaziv kardiyolog Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Sumqayıt Hospitaldan dəvətli ortoped travmatolog Ayaz Əfəndiyev
Bəli, biz davam edirik söhbətimizə və xatırladım ki, studiyamızın qonağı Zəhra Klinikasından dəvətli həkim fizioterapevt Gülnar Əhmədlidir. Bugün biz onurğanın bel şöbəsində fəqərə arası disk yırtıqlarından danışırıq və az sonra əlbəttə skaliozlar haqqında da bunu anons edib bəhs edəcəyik. Biz müəyyən məsələləri danışdıq, amma fəqərə arası disk yırtıqlarını nəzərə alsaq həkim fizioterapevti biz burada qonaq olaraq görürük qarşımızda. Həm əməliyyatdan danışdıq, ağırlaşmadan danışdıq və s. Amma fizioterapevtdə ilk olaraq bel yırtıqları deyəndə ağlımıza fizioterapevt gəlir. Və yaxud da ki, kimisi qeyri-iradi olaraq fizioterapevt deyil, öz başına durur, məsələn, masaj məsələsini gündəmə gətirir, masajistə gedir, müraciət edir. Kimisi, belə deyək, hətta o dartma deyilən bir avadanlıq var, traksiyalar, hansı ki, hər adam onu edə bilməz, o niyəsini də bir yerdə eşidəcəyik mütəxəssisdən. Gəlin elə buradan başlayaq. Fizioterapevtik proseduralar və bel yırtıqları. Deməli, bel yırtıqlarının cəmi 3-4% əməliyyata göstərişdir. Yəni, yerdə qalan isə tam fizioterapiya ilə müalicəsinə nail olmaq olur. Bu zaman hansı müalicə növlərindən istifadə olur? Biz müasir müalicə üsullarından danışaq. Çünki bizim klinikada İngiltərə Betel firmasının bütün fizioterapiya cihazları vardır. Yəni, köhnə üsullar, yəni hamının tanıdığı əvvəlki, məsələn, naftalan aplikasiyaları, parafin, əgər nəzərə alsaq ki, bel yırtıqlarını ümumiyyətlə qaynar isti prosedurlar olmaz. Bəzən xəstələr belə deyib, səhv olaraq müxtəlif banka qoymaq, sonra parafin, bu şeylər ümumiyyətlə bel yırtıqlarını. Bir də sizin dediyiniz kimi dartma üsulları. Dartma üsulu biz bayaq dediyimiz bel yırtığının 4-cü mərhələsi vardır, sekvestr olunmuş, yəni qopmuş hissəcik. Burada ya dartma üsulu istifadə olunarsa, hətta xəstə yüngül turnik hərəkətində belə o öz yerini dəyişmiş ola bilər və elə siniri elə bir yerdən sıxa bilər ki, xəstədə geri dönməz bir problem olar. Yəni, ona görə öz başına dartma üsuluna müraciət eləmək qətiyyən olmaz. Müasir fizioterapiya üsullarından müxtəlif cərəyanlar, yəni daha yeni metodlar var, tens, interferensiya müalicəsi, sonra ultrasəs terapiyası. Hal-hazırda, məsələn, bizim ekranda görüntülərimiz var elə onlar haqqında. Siz tam ekrana bəli, belə verin. Buyurun, siz şərh edin, görüntülər. Sonra isə daha yeni metod olan yüksək intensivlikli lazer terapiyası var. Lazer terapiyası ilə biz demək olar ki, protruziyanın hətta ölçüsünün kiçilməsinə və hətta tam olaraq yox olmasına nail ola bilərik. Budur mu? Bəli. Bu gördüyümüz, Gördüyümüz cərəyan üsuluydu. Tens üsulu, transkutan neurostimulyasiya bu üsuluydu. Digər üsullarımız da vardır, indi ekranda görsən göstəriləcək. Məsələn, ultrasəs terapiyasının başlığı var idi. Sonra bir də daha yeni metod olan TECAR terapiyası var. TECAR terapiyası kontakt diatermiyadır. Bu, haradasa 7-8 cm dərinliyə qədər qan dövranını yaxşılaşdırıb, orada regenerasiya, yəni sağalmanı artıra bilir. Bu, həmçinin tək bel ağrılarında yox, çiyin, boyun, ayaq ağrılarında, diz ağrılarında ən çox istifadə oluna bilir. Və digər, belə deyim, istifadə olunan müxtəlif, hətta 20 növə qədər cərəyan üsulları klinikamızda istifadə olunur. Yəni, hazırda bu dəqiqə bizdə əgər millimetri önə çıxatsaq, 8 millimetrli pasiyentimiz də var, 11 millimetrli pasiyent də var. Yenə deyirəm, o qədər də önəmli olmasa da, amma pasiyentləri bu bir qorxu hissi vardır ki, məndə bel yırtığının ölçüsü böyükdür. Mahiyyəti nədir o cərəyan üsulu dediniz? Onu tam açıqlamasını verə bilərik mi? Mahiyyət, əsas məsələ orada ümumiyyətlə sağalmanı tezləşdirən bir şey qan dövranının yaxşılaşmasıdır. Əgər qan dövranı yaxşıdırsa, orada həmin nahiyyədə sağalma tezləşəcəkdir və məsələn, lazer terapiyası protruziya sıxılmış sinirin ətrafında olan ödem. Yəni, ödemin aradan tezliklə götürülməsinə və nəticədə xəstədə kompresiya, yəni sinirin sıxılmasının tezliklə aradan götürülməsinə gətirib çıxarır. Bu, hansı müddət ərzində kifayət edir? Deməli, ilk olaraq biz 10 günlük bir müalicəyə götürürük. Əgər xəstədə yaxşılaşma 5-ci, 6-cı gündən etibarən yaxşılaşma meydana
çıxırsa, adətən də bu belə olur. Artıq biz müalicəni hətta 15 günə qədər uzada bilirik. Sonra 2-3 aylıq fasilədən sonra yenidən bir kurs müalicə. Sonra isə artıq 6-7 ay aralığı ilə ildə bir və yaxud da ağır hallarda 2 dəfə fizioterapiya götürməklə tam olaraq bu ağırlardan azad olmaq olur. Və artıq sıra gəldi, çatdı. Skalyoz haqqında danışıq. Mən bu kiçik skelet maketini hər zaman dostumuz deyirəm və tamaşaçılar oradan yazırlar ki, niyə dostumuz küsüb bizdən arxasını çevirib. Biz skalyozdan danışacaq, dəyərli tamaşaçılar. Skalyoz onurğanın deformasiyalarının, əyriliklərindən biridir. Gəlin, daha detallı bizə əlbəttə Gülnar xanım söyləyəcək. Skalyoz nədir? Özünü necə göstərir? Hansı formaları var? Deməli, skalyoz bu dəqiqə günümüzdə çox geniş yayılmış bir onurğa deformasiyasıdır. Yəni, valideynləri, yəni, bəzən sual verirlər bizə ki, nədən əvvəllər bu qədər geniş yayılmamışdı, indi daha çox skalyoz yaranıb. Bu heç də belə deyil, həmişə skalyoz olub. Belə deyək, sadəcə mariflənmə artdığına görə, valideynlər daha çox bilgili fərqinə olduğuna görürdüyünə, bəli, fərqinə varırlar və daha diqqətli olurlar. Bəzən o qədər bizə xəstə müraciət edir ki, inanın, onurğada heç bir problem yoxdur. Sadəcə valideynlər kifayət qədər diqqətli və belə deyək, uşaqlara laqeyd deyirlər ki, vaxtı-vaxtında onurğanın deformasiyalarına nəzər yetirirlər. Hətta özləri belə anlamasalar, ildə bir dəfə də olsa gətirib həkim müayinəsinə keçirdirlər. Çünki gələcəkdə baş verən böyük bir problemin qarşısını almış olurlar. Skalyoz onurğaya arxa tərəfdən baxdıqda sağa və ya sola əyilməsidir. Onurğada ümumiyyətlə, onurğa arxadan baxdıqda tam düz, yandan baxdıqda isə fizioloji əyrilikləri mövcuddur. Bildiyimiz kimi iki yerdə kifoz, iki yerdə lordoz çuxuru vardır. Arxadan baxdıqda iki cürə skalyoz var. Yəni, əsas geniş yayılmış iki cür, beləsi üç cür skalyoz var. Deməli, S formasında latın hərfi ilə ifadə olunduqda S formasında, C formasında bir də daha ağır hal və çox nadir halda rast gəlmiş Z formasında skalyoz mövcuddur. Skalyoz ümumilikdə onurğanın yan qrup, yəni burada düz əzəllər və digər əzələ qrupları var. Yan qrup əzəllərinin, əgər sağadırsa, sağ qrup əzələnin sol qrup əzəliyə nisbətən zəif inkişaf etməsidir. Yəni, onurğanın yan çıxıntısına bağlanan əzələlər, belə deyim, eyni inkişaf eləyərsə, gücü eyni olarsa, onurğa tam düz qalacaqdır. Bir tərəfdə əzələ zəif, bir tərəfdə güclü olacaqsa, o zaman onurğa bir tərəfə əyiləcəkdir. Və 4 dərəcəsi var skalyozun bildiyimiz kimi. Yeni təsnifatlar da mövcuddur, amma klasik olaraq 4 dərəcəsi var. 1, 2, 3, 4-cü dərəcə. 1, 2, 3-cü dərəcə demək olar ki, müalicəyə tam tabi olan dərəcələrdir. Hətta bəzən pasiyentlərimiz olub, 4-cü dərəcəli skalyozlar da olur. 1-ci dərəcə əyilmə bucağı, yəni kop bucağı dediyimiz bucaq 0-10 dərəcə arasındadır. 2-ci dərəcə 11 dərəcənə 25 dərəcə arasındadır. 3-cü dərəcə 26 dərəcədən, yəni 25-2-di, 26 dərəcədən bəzi ədəbiyyatlar 45 dərəcə deyir, bəzi ədəbiyyatlar 50 dərəcə deyirlər. 3-cü dərəcə isə artıq 45-50-dən yuxarı, daha doğrusu 4-cü dərəcə isə artıq 45-50-dən yuxarı dərəcədir. Deməli, skalyozda əsas hansı müalicə üsullarından istifadə olunur? Bəzən səhv təfəkkür var, ümumiyyətlə. 17-18 yaşından sonra hətta həkimlər tərəfindən xəstələrə tövsiyə olunur ki, səndə artıq gecikmə var, heç bir müalicədən söhbət gedə bilməz, yalnız qarşısını ala bilərsiniz və gedin belə də yaşayın. Qətiyyən belə bir tendensiya mövcud deyil. Skalyoz ümumiyyətlə hər bir yaşda müalicə oluna bilir. Yəni, bizdə pasiyent olub 53 yaşında, 47 yaşında. Tam olaraq onurğa yerinə gəlməsə də, amma vizual olaraq görünüşdə, məsələn, hazırda gördüyümüz pasiyentin 26 yaşı var. 25 yaş, artıq 26 yaşı, o vaxt 25 yaşı vardı o xanım bizə müraciət eləyəndə. Burada əyilmə bucağı 46 ya 47 dərəcəli bir pasiyentdir. Bu, uzun müddət Rusiyada yaşanmış xanım idi və orada hətta buna əməliyyat demişdilər. Bizə müraciət elədi, biz burada həm korset müalicəsindən istifadə elədik, həm də fizioterapiya müalicəsindən.
İlk ay yarımda pasiyentin dərəcəsini 7 dərəcə aşağı saldıq. Amma müalicə davam edir, yenə də dərəcələr şükür Allah yavaş-yavaş aşağı düşməyə meyillidir. Çünki həm də spastik, daha doğrusu elastik bədən quruluşu olduğuna görə biz istədiyimiz nəticəni ala bilirik. Müalicə nədən ibarət olur adətən? Karsit müalicəsi dediniz və hansı müddət davam edir məsələn? Demək, belə deyirsiniz, karsit müalicəsi ümumiyyətlə, bəzən olur ki, pasiyent bizə müraciət edib, 15 dərəcəli bir əyrilik var. Buna karset yazılıb, ümumiyyətlə protokola görə karset müalicəsi, əgər yaş çoxdursa, məsələn 18-19-u keçibsə, karset müalicəsi əyilmə bucağı, yəni kop bucağı 20 dərəcəni keçməlidir ki, biz buna karset yazaq. Karset hansı tip karsetdir? Kifayət qədər geniş yayılmışdır postural karsetlər, yəni çiyini düzəldən karsetlər. Bunlar ümumiyyətlə skaliozun müalicəsində istifadə olunmur. Çünki skaliozun müalicəsində istifadə olunan karset tipi şenol karsetlərdir. Yəni şenol nədir? Tərkibi plasmasdan, bək maddədən ibarət olan və hansı tərəfə əyilmə baş veribsə, oradan baskı verilən karset tipidir. Amma bəzən öz başına istifadə olunan karsetlər yalnız çiyini arxaya aparan, posturu düzəldən karsetlərdir ki, bu karsetlər ümumiyyətlə onurğanın yanına basmadığına görə heç bir belə deyək, skaliozun müalicəsində istifadə oluna bilməz. Birinci, ikinci dərəcədə demək olar karset istifadə olunmur. Yəni, əgər xəstədə yanaşı olaraq postural, yəni duruş pozğunluğu vardırsa, bu zaman biz duruş pozğunluğuna uyğun karset verə bilirik. Amma şenotipli karset ümumiyyətlə, əgər yaş azdırsa, yəni 18-dən azdırsa, 25 dərəcənin altında verilmir. Yaş biraz çoxdursa, 20 dərəcənin altında karset verilməməlidir. Bu vaxta qədər hansı belə deyək, fizioterapiya metodlarından istifadə olunur? İlk olaraq, biz dedik, skalioz bir tərəfdə əzələ zəifdir, bir tərəfdə güclüdür. Güclü əzələni relaksasiya etməliyik, zəif əzələni stimulyasiya etməliyik. Bu vaxt biz müxtəlif cərəyan üsullarından istifadə olunur, relaksasiya edən və stimulyasiya edən. Bəzən pasiyent müraciət edir, soruşuruq ki, əvvəllər müalicə almışsınız, deyir, bəli, almışam. Hansı müalicə, daha doğrusu, hansı stimulyasiyalar olunub, deyir ki, yəni, belə deyək, yadına sala bilməsə də sual verir. Siz onurğada nə hiss elədiniz bu müalicə olunanda? Deyir, hər iki tərəfdə eyni hissiyat var idi. Bu, belə deyək, kökündən yanlışdır. Çünki hər iki tərəfdə də əzələnin vəziyyəti eyni deyildir. Əzələ bir tərəfdə zəifdir, bir tərəfdə güclüdür. Hər ikisini stimulyasiya eləmək lazım deyil. Zəif olanı stimulyasiya etmək lazım. İkinci istifadə olunur müalicəvi masaj. Üçüncü istifadə olunacaq geniş yayılmış belə deyək, Alman aliminin adı ilə götürsə, Schrott metodu idman, müalicəvi idmandan istifadə olunacaq. Sonrakı dönəmlərdə, yenə dediyimiz kimi, artıq üçüncü dərəcəli skalioza qədəm qoyanda yanaşı olaraq karset müalicəsi istifadə olunmalıdır. Və əlbəttə bizim dəyərli tamaşaçılarımız Zəhra Klinikasının əlaqə nömrələrini görürsünüz. Müraciət etmək istəyən mütləq zəng etsin. Sosial şəbəkə istifadəçiləri aktiv olun. İnstagram ünvanı da var. Biz təqdim edirik proqramın axarı boyunca. Sıra gəldi çatdı. Süjetimizi bərabər izləyək. Devam edirik söhbətimizə və Gülnar xanımla bərabər skalioz mövzusunu müzakirə edirdik. Yenə qaldığımız yerdən söhbətimizə davam edək. Bu arada skalioz formalarından, biz skaliozun formalarından danışanda, biz bariz formada bir insanı yana doğru əyilmiş bir insan təsəvvür edirik. Amma normal fizioloji əyriliklərin biraz da daha normadan artıq olduğunu və insanda qamətində o qədər də hiss olunmadığını da şahid oluruq bəzən. Hətta döş kəfəsinin rentgenoqrafik görüntüsündə təsadüfən ortaya çıxır o onurğadakı əyrilik.
Bu hansı əlamətlərlə özünü göstərir? Skaliozun bu vizual olarak gözə görünməyən formasında hansı əlamətlər, hansı şikayətlər var? Gəlin onlara da buradan səslənək, müraciət etsinlər. İkinci bir sualım da, bunu da xahiş edirəm qısa olaraq cavablandıraq, yaş faktorudur. Çünki yaşa dolduqca bədənimizdə bilirik ki, qeyri-üzü birləşmələrin sayı daha çox artır və elastikliyimiz azalır toxumalarda. Bu baxımından da yenə müalicədə bir əhəmiyyətli fərq var mı? Demək, birinci əlamətləri haqqında məlumat verək. Əsas əlamətlər, yəni əgər biz adətən uşaqlarda rast gəlindiyinə görə uşaq valideynlərə səslənək, əsasən də qız uşaqlarına, çünki bildiyimiz kimi qız uşaqlarında, oğlan uşaqlarında bu hormonal dəyişikliyi ilə əlaqədar olaraq 6-8 dəfə skalioz daha geniş yayılmış olur. Və adolesans skalioz dediyimiz bir tip var, yəni 9-14 yaşda daha geniş rast gəlinir. 9 yaşa qədər valideynlər onsuz da belə deyək, uşaqları çimizdirərkən diqqətlidirlər. Amma ondan sonra uşağa nəzarəti buraxırlar, uşaq tək başına etdiyinə görə bunu nəzarəti buraxırlar. Amma yenə deyirəm, əsasən də analara səslənək ki, biz qız uşaqlarına xüsusilə diqqət yetirsinlər çiyin asimmetriyasına, yəni kürək sümüklərinin quruluşuna, biri digərindən aşağıda dururmu, çiyinin birinin aşağıda, birinin yuxarıda durması, bədənin sanki bir tərəfə əyilməsi, sonra bir tərəfə başın yeriyərkən başını bir tərəfə əyir. İki, digər əlamət çanaqda asimmetriya, çanağın biri digərindən yuxarı səviyyədə dura bilir. Bir əlamətdə qolla bədən arasındakı məsafə. Tam olaraq boş duran bir uşaq götürək və iki qolla bədənin arasındakı qabırğaya birləşən yerin arasındakı məsafənin fərqi ilə biz uşaqda skaliozun olub-olmamasını hətta evdə valideynlər belə bilə bilər. Bu tam ayaqüstü müayinədir və bədəni önə əyərək kürək sümüklərində bir tərəfin digərindən hündürdə durmasını müşahidə edə bilərlər. Tam olaraq şübhələnmə oldusa artıq həkimə müraciət eləmək lazımdır. Nə qədər ilkin dövrdə müraciət olunarsa, bir və yaxud da maksimum iki kursla tam olaraq azad olmaq olar. Və hansı yaşa qədər bunun müalicəsi mümkündür? Çünki irəli yaşlarda belə deyil. Adətən deyirlər 17-18 yaş, amma 17-18 yaşa qədər daha asandır müalicə etmək. Amma ondan sonraki yaşlarda da, yəni o demək deyil ki, skaliozun müalicəsi mümkün deyil. Yəni, bizim şəkillərimiz var. Gəlin bu şəkilləri şərh edək. Məsələn, bu 19 yaşlı bir pasiyentimizdir ki, fikir versək, sağ kürək sümüyü çox aşağıda və onurğada sola doğru bel hissəsində əyilmə var. Ox işarəsi ilə göstərilmişdir. Bu 15 günlük bir müalicədən sonra sağ kürək sümüyü tam olaraq yerində, solla bərabər və onurğanın özündəki o belə kölgəliklə görmək olur, düzəlməni müşahidə eləmək olur. Baxmayaraq ki, 19 yaşlı və oğlan uşaqlarında bildiyimiz kimi qızlardan daha çətindir əzələ quruluşuna görə, amma yenə də effekt almaq mümkündür. Burada isə bu insan önə əyilib sanki. Kifozdur burada. Kifozdur. Və həm ikinci dərəcəli skalioz var, həmçinin kifoz var. Kifoz haqqında da bir şey deyək ki, 45, əgər rentgen müayinəsində önə əyilmə 45-50 dərəcəni keçirsə, artıq kifoz diaqnozunu qoyuruq. Burada isə tam olaraq kürək sümükləri 15 günün tamamında bərabərləşib, amma onurğanın əyriliyi nisbətən qalmışdı. Kifoz isə demək olar, tam olaraq müalicə olunub. Bu pasiyentimiz 36 dərəcəlik skaliozdur. Bu şəkil çəkilərkən 2 kurs müalicə almışdı, amma bu pasiyent bizdə 3-cü kursunda bitirdi. Demək olar ki, xaricdən baxdıqda heç bir skaliozlu pasiyent yoxdur. Hansı müddət davam edir o kurslar? İlk kursumuz 15-20 gün ardıcıl olmaq şərti ilə və bütün prosedurlar xəstəxana şəraitində aparılır. Gündəlik haradasa o 1 saat, yarım, 2 saat vaxtlarını almış olur və hər bir pasiyentə individual yanaşılır. Yəni, məsələn, müalicəvi reabilitasiyası varsa, yenə deyirəm, bir reabilitoluq bir uşaqla məşğul olur. Burada isə ikinci dərəcəli skaliozdur. Tam olaraq sağ çiyin, gördüyümüz kimi sol çiyindən yuxarıda dayanmışdı və sağ kürək sümüyü də. Sonra həmçinin beldə, daha doğrusu çanaq asimmetriyası vardı. Yəni, bunun kimi
kifayet kadar pasiyentler var. Hatta yaşları yüksek olan kifoz veya da kifoz yok, duruş pozgunluğu. Yani duruş pozgunluğuyla kifozun farkı odur ki, onurga deformasiyası duruş pozgunluğunda baş vermir. Qamət. Yalnız qamət, bəli. Yalnız çiyinler önə tərəf. Yani burada patologiya onurgada yok. Onurganın yan grup əzəllərin ümumi olarak zayıfliyidir. Şekillerimiz var və mən diqqət yetirirəm, orada gənclər da var, uşaqlar da var, hətta o yaşlı nəsil nümayəndəsi də var idi. Məsələn, o kifoz formasında gördüyümüz, səhv etmirəmsə, çox gənc deyildi. Təşəkkür edirəm sizə, minnətdaram. Təəssüflər olsun ki, baxmayaraq o qədər çox geniş bir mövzudur, yenə məhdud zaman çərçivəsi bizə imkan vermir söhbətimizi daha da uzadaq və tamaşaçıları da çox yormadan buradan səslənmək istəyirəm ki, müraciət etmək lazımdır. Vaxtında müraciət etmək lazımdır və həkimlə əlaqə saxlamaq üçün əlaqə nömrələrini biz programla xarı boyunca dəfələrlə sizlərə nümayiş etdirdik. Minnətdaram bir daha dəvətimizi qəbul edib iştirak etdiniz. Gülnar xanım, bu isə yəqin ki, sizin işinizdə də əvəz olunmazdır. D vitamini olaraq qida əlavəsidir. Pasiyentlərə təyin edirsiniz yəqin ki, çünki D vitamini özəlliklə sümüklərin skeletimizin sağlamlığında mühüm əhəmiyyətə malikdir. Belə, bugünlük bu qədər. Önəmli olan nələri öyrəndik bugün? Vaxtında müraciət etmək lazımdır. Nə zaman, hansı şikayətlər olduqda kimə müraciət edəcəyik, hansı müəssisəyə müraciət edəcəyik? Bel ağrılarından danışdıq və skalyoz haqqında bəzi məlumatları əldə etmiş olduq. Sabahın mövzusundan gəlin agah olun. Onun üçün anonslarımızı az sonra veriləcək. İzləməyi unutmayın. Hələlik.